Əzizləyicilər, sizə növbəti layihəmizi təqdim edirəm. Gördüyünüz bu modul daşınan əmlak sayılır. 8 metr uzunluğunda, 3 metr 20 santı enində. 26 kvadratdır. Çöl fasad hissəsi ağacla yığılıb, karkas dəmir profillərdir, paket şüşə, güzgülü şüşələri var. Seyf qapısı. Daxili hissəsində deməli, burada metlaq vurulubdur, hamam ayaq yolu ön tərəfdədir. Belə bir zalı var. Mətbəx üçün yer qoyulubdur. Və bir də balaca bir yataq otağı var. Buyurun baxın. İşıqlanma sistemidir, rozetkalardır, kombi xəttidir. Hamısı hazır vəziyyətdədir. Bu yaxınlarda tam hazır vəziyyətdə görə biləcəksiniz. Buyurun baxın, siz də faydalanın.